Complete the sentence according to the passage. Metne esasen cümleyi tamamlayın. Artificial intelligence can help students learn and understand things better by giving to each student. Metnimize esaslansak, metnimize qeyd olunur ki, artificial intelligence can give personalized lessons to each student. Yani süni intelekt her bir talebeye şəxsi dərslər verir. Bu hissəmizdə isə qeyd olunur ki, süni intellekt tələbələrə öyrənməyə və hər hansı bir şeyi daha yaxşı anlamağına kömək eləyir, onlara nə isə verərək, deməli onlara şəxsi dərslər verərək olmalıdır doğru versiyamız. Bu bizim üçüncü versiyamızdır. Digər versiyalarımıza baxaq. Healthy lifestyle, sağlam həyat tərzi verərək, bu yanlışdır. Extra practice in driving cars, maşın sürməkdə əlavə təcrübə verərək, bu da yanlışdır. Several rules, daha təhlükəsiz qaydalar verərək yanlışdır. No practice, heç bir təcrübə verməyərək bu da yanlışdır. Deməli, doğru versiyamız üçüncü versiyadır.